Bu gün Türk müsəlman dünyasının ilk demokratik respublikası olan Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 108-ci il dönümüdür. 28 may xalqımızın azadlıq, milli birlik və müstəqillik tarixində mühüm yer tutur. 1918-ci ildə qurulan Azərbaycan Xalq Cümhuriyyəti 23 ay fəaliyyət göstərsə də, bu qısa müddət ərzində mühüm tarixi addımlar atmışdır. Şərqdə ilk dəfə qadınlara seçib seçilmək hüququ verildi, milli ordu yaradıldı, təhsil və dövlətçilik sahəsində mühüm islahatlar həyata keçirildi. Bu gün müstəqil Azərbaycan Respublikası həmin cümhuriyyətin siyasi və mənəvi varisi olaraq inkişaf yolunu davam elətdirir. İndi isə dalğalanan üç rəngli bayrağımızın kölgəsində görkəmli arxeoloqlarımızın, tarixçilərimizin və alimlərimizin bu əlamətlər günlə bağlı fikirlərini dinləyək. 1918-ci il mayın 28-də Azərbaycan Xalq Cümhuriyyətinin qurulması dövlətçilik tariximizin, vətən tariximizin ən şanlı səhifələrindən biridir. Bütün müsəlman şərqində birinci demokratik cümhuriyyətin əsası qoyuldu. Respublikaçılıq qaydaları uğurla tətbiq edildi burada. Azərbaycan Cümhuriyyəti qurulduqdan sonra Bolşevik daşnaq qüvvələrinin bütün Azərbaycanı işğal etmək məqsədləri iflasa uğradı. Azərbaycan Cümhuriyyətinin qurulması ilə həm dövlətçiliyimiz bərpa edilmiş oldu, həm də eyni zamanda xalqımıza qarşı Bolşevik daşnaq qüvvələri tərəfindən törədilən soyqırımın qarşısı alındı. Azərbaycan Xalq Cümhuriyyəti dövlət quruluşuna görə parlamentli respublika idi. Eyni zamanda İstiqlaliyyət bəyannaməsinin elan edilməsi ilə Cümhuriyyətin əsası qoyuldu. Azərbaycan Xalq Cümhuriyyətinin qurulmasına gedən yol olduqca mürəkkəb oldu, olduqca faciəvi yollardan keçdi. Hələ 20-ci yüzilliyin əvvəllərində Milli İstiqlal Hərəkatı başladı və bu Milli İstiqlal Hərəkatının əsas zərbə qüvvəsi, əsas o hərəkət verici qüvvəsi milli burjuaziya idi, demokratik əhval-ruhiyyəli ziyalılar idi. Və birinci Rus burjua demokratik inqilabı dövründə də onlar xalqımızın mənafeyi uğrunda, vətənimizin mənafeyi uğrunda uğurla mübarizə apardılar və eyni zamanda 20-ci yüzilliyin əvvəllərində Azərbaycanda bir sıra siyasi partiyaların əsası qoyuldu, milli mətbuat orqanlarının əsası qoyuldu və bunlar arasında ən nüfuzlu partiyalarımızdan biri də Müsavat Partiyası idi. Müsavat Partiyası özünün ideoloji istiqamətinə görə türkləşmək, müasirləşmək, müsəlmanlaşmaq şüarlarını əsas ideoloji istiqamətə elan elədi və Azərbaycan Xalq Cümhuriyyətinin qurulması ilə dövlətçiliyimiz bərpa edildi. Müstəqilliyimizi tanıyan birinci dövlət Türkiyə dövləti oldu. Azərbaycan Xalq Cümhuriyyətinin imzaladığı birinci beynəlxalq müqavilə də qardaş Türkiyə dövləti ilə idi. Batum müqaviləsinin imzalanması ilə Azərbaycan Xalq Cümhuriyyəti beynəlxalq həyata da qədəm qoymuş oldu. Beynəlxalq müstəvidə imzaladığı birinci müqavilə idi. Türkiyənin hərbi yardımı nəticəsində o dövrdə Qafqaz İslam Ordusu formalaşdırıldı. Göyçay döyüşündə Sovet ordusu darmadağın edildi, onların Gəncəyə hücumu dayandırıldı və 1918-ci il sentyabrın 15-də Türk-Azərbaycan qoşunları Sentrokaspi qüvvələrini darmadağın edərək Bakını azad elədilər və Cümhuriyyət hökuməti Gəncədən Bakıya köçdü və Azərbaycan Xalq Cümhuriyyəti dövlətçiliyimizin gücləndirilməsi istiqamətində bir sıra önəmli tədbirlər gördü. 1918-ci il iyunun 27-sində Azərbaycan dili dövlət dili elan edildi. 1918-ci ilin avqust ayında məktəblərin milliləşdirilməsi haqqında əmrinamə qərar qəbul edildi. Elə həmin ilin avqustunda Azərbaycan vətəndaşlığı haqqında qanun qəbul edildi. 1918-ci il noyabrın 20-sində seçki haqqında qanun qəbul edildi. Elə həmin il dekabrın 7-sində parlamentimiz fəaliyyətə başladı və Cümhuriyyət dövründə parlamentimizə Məclis-i Məbusan deyilirdi. Azərbaycan Xalq Cümhuriyyətinin demokratik mahiyyətini göstərən ən önəmli əlamətlərdən biri də ondan ibarətdir ki, 1918-ci il dekabrın 7-sində parlamentimiz fəaliyyətə başlayanda burada ermənilərə və ruslara da yer verildi. Halbuki mart qırğınlarından cəmi yarım il ötmüşdü bu dövrdə, lakin bununla belə ermənilərə və ruslara da parlamentimizdə yer verildi. Bu da Azərbaycan Cümhuriyyətinin demokratik mahiyyətini göstərirdi, humanist prinsiplərini göstərirdi, liberalizmə nə qədər, liberal qaydalara nə qədər uyğun olduğunu göstərirdi və eyni zamanda Azərbaycan Cümhuriyyətinin elan edilməsi ilə dünya birliyinin üzvünə çevrilməsi də Cümhuriyyət qarşısında duran ən önəmli məsələlərdən biri idi, talih yüklü məsələlərdən biri idi və 1919-cu ilin yanvarında parlamentimizin sədri Əlimərdan bəy Topçubaşovun rəhbərliyi ilə Paris konfransına nümayəndə heyəti göndərildi
Burada Birinci Dünya Müharibəsindən sonra məğlub dövlətlərlə müqavilələr imzalanır, dünyanın müharibədən sonraki taleyi həll edilirdi və diplomatik nümayəndə heyətimiz 7 ay ərzində burada gərgin fəaliyyət göstərdi. Yəni o dövrdə bir tərəfdən Rusiya, bir tərəfdən İran, bir tərəfdən Ermənistan Azərbaycanın müstəqilliyinin dünya birliyi tərəfindən tanıdılmasına ümumiyyətlə əngəl törədirdilər, buna maneçilik törədirdilər və 7 ay ərzində diplomatik nümayəndə heyətimizin bu gərgin fəaliyyəti nəticəsində 1920-ci ilin yanvarında Paris konfransında Azərbaycanın müstəqilliyi de facto səviyyəsində tanındı. İngiltərə və Fransa tərəfindən bu da diplomatiyamızın böyük uğuru idi. Cümhuriyyət dövrümüzün ən şanlı səhifələrindən biri idi. Ümumiyyətlə Cümhuriyyət tarixindən danışarkən 3 ən əsas məqamı biz qeyd etməliyik. Biri 28 may tarixidir Cümhuriyyətimizin elan edilməsi, ikincisi 15 sentyabr tarixidir Bakının azad edilməsi və üçüncü də 1920-ci il 11 yanvar tarixidir. Müstəqilliyimizin dünya birliyi tərəfindən de facto səviyyəsində tanınmasıdır, Antanta dövlətləri tərəfindən və Azərbaycan Cümhuriyyəti tarixinin ən şanlı səhifələridir bu günlər. Və eyni zamanda təəssüf olsun yadelli qüvvələr də Azərbaycan Cümhuriyyətinə qarşı təxribatlarını davam etdirirdilər, müstəqilliyimizin yıxılmasında maraqlı idilər, dövlətçiliyimizin ləğv edilməsində maraqlı idilər. Xüsusən Sovet Rusiyası, Daşnak Ermənistanı Azərbaycan Cümhuriyyətinə qarşı təxribatlar törədirdilər, qəsbkarlıq siyasəti yürüdürdülər. 1920-ci ilin martında Daşnak Ermənistanı Zəngəzura və Naxçıvana hücumlar təşkil elədi. Qarabağda ermənilər qiyam qaldırdılar. Sovet Rusiyası tərəfindən Bakı əməliyyatı planı hazırlandı. Cümhuriyyətimizin müstəqilliyinə son qoyulması məqsədi ilə və milli ordumuzun ermənilərlə döyüşlərə cəlb edilməsindən istifadə edən 11-ci Sovet ordusu Levandovskinin rəhbərliyi ilə 1920-ci il aprelin 26-sında Azərbaycana hücum etdi və parlamentimizin sonuncu iclasında müəyyən şərtlər daxilində hakimiyyət yerli bolşeviklərə verilsə də, sonradan bu şərtlərin birinə də əməl edilmədi və 1920-ci il aprelin 28-də Sovet Rusiyasının hərbi müdaxiləsi nəticəsində Azərbaycan Cümhuriyyəti süquta uğradıldı. Lakin buna baxmayaraq dövlətçilik tariximizdə, Şərqin cümhuriyyətlər tarixində Azərbaycan Xalq Cümhuriyyəti önəmli rol oynadı, böyük rol oynadı. Cümhuriyyət rəhbərləri sonrakı dövrlərdə də Məhəmməd Əmin Rəsulzadə, Xəlil bəy Xasməmmədov, Əlimərdan bəy Topçubaşov və digərləri sonrakı dövrlərdə də mühacirətdə Cümhuriyyət uğrunda mübarizələrini davam etdirdilər. Azərbaycan dövlətçiliyi uğrunda mübarizələrini davam etdirdilər və eyni zamanda 1991-ci ildə Sovet İttifaqının dağılmasından sonra Azərbaycan yenidən öz müstəqilliyini bərpa edə bildi və müasir Azərbaycan Respublikası da Azərbaycan Xalq Cümhuriyyətinin varisi kimi uğurla fəaliyyət göstərir. Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasından 108 il ötür. Azərbaycan Xalq Cümhuriyyəti Şərqdə ilk demokratik hüquqi dövlət idi. Bildiyiniz kimi bu Cümhuriyyət 28 may 1918-ci ildə Tiflisdə elan olundu və bundan sonra ilk dəfə olaraq Osmanlı dövləti tərəfindən Batı müqaviləsinin şərtlərinə uyğun olaraq müstəqil dövlət kimi tanınmışdı və dünyanın bir çox dövlətləri tərəfindən Xalq Cümhuriyyəti müstəqil dövlət kimi tanındı və Batı müqaviləsinin şərtlərinə uyğun olaraq Osmanlı dövlətinin bilavasitə hərbi dəstəyi ilə sonradan bildiyimiz kimi 15 sentyabr 1918-ci ildə paytaxt Bakıya köçürüldü və bundan əvvəl mərkəz Tiflis şəhərindən Gəncə şəhərinə köçürülmüşdü. Cümhuriyyət mövcud olduğu dövrdə 5 hökumət formalaşdırmışdı ki, bu hökumətlərdən üçünə Fətəli Xoyski rəhbərlik eləmişdi ki, hökumətə isə 4-cü, 5-ci hökumətlərə isə Əsib bəy Yusufbəyli rəhbərlik etmişdi. Hökumətin Cümhuriyyəti mövcud olduğu dövrdə bildiyimiz kimi Milli Şura fəaliyyət göstərmişdi. Xüsusilə də bu Tiflisdə elan olduğu dövrdə Milli Şuranın rəhbəri Məhəmməd Əmin Rəsulzadə idi və istiqlaliyyət bəyannaməsində də qeyd olunurdu ki, Milli Şura yeni məclis formalaşana qədər fəaliyyət göstərəcək və onun qarşısında cavabdeh müvəqqəti hökumət formalaşdırılmışdır. Və 1918-ci ildə Cümhuriyyət Bakıda demokratik seçkilərlə parlament yaradır. 120 deputat yeri var idi. 120 deputat yeri var idi və bu 120 deputatdan demək 40 nəfər deputat qeyri-millətlərə yer vermişdi. Eyni zamanda elə istiqlaliyyət bəyannaməsində də qeyd olunurdu ki, Azərbaycanda
bu sərhədlər çərçivəsində yaşayan hər bir şəxs Azərbaycan Respublikasının vətəndaşı hesab olunurdu. Dinindən, milliyətindən asılı olmayaraq. Cümhuriyyət mövcud olduğu dövrdə bir sıra ilklərə imza atmışdıq. Xüsusilə qeyd edək ki, parlamentin mövcud 300-ə yaxın yeni bir qanunlar qəbul edilmişdi ki, bu xüsusilə də biz bu elm təhsil sahəsində addımlarını xüsusilə qeyd etmək lazımdır. İlk dəfə olaraq Azərbaycanda ali təhsil müəssisəsi yaradıldı, Bakı Dövlət Universiteti. Qeyd etmək lazımdır ki, Bakı Dövlət Universiteti yaradılan zaman təhsil rus dilində olsa da 5 il müddətində bütün təhsilin Azərbaycan dilində aparılması nəzərdə tutulmuşdu. Elə həmin gündə verilmiş başqa bir qərarla 100 nəfər Azərbaycanlının Avropada müxtəlif təhsil müəssisələrində təhsil alması üçün yeni qanun qəbul olundu və bunun üçün 7 milyon manat vəsait ayrıldı. Cümhuriyyət eyni zamanda əlifba islahatı üçün xüsusi komissiya yaratmışdı, Latın əlifbasının qəbul olunması üçün. Amma Cümhuriyyətin süqutu təəssüf ki, buna imkan vermədi. Eyni zamanda müəllim kadrlarının yetişdirilməsi məqsədindən Qori Müəllimlər Seminariyasının ki, Azərbaycan bölməsi Qazax şəhərinə köçürüldü və Qazax Müəllimlər Seminariyası yaradıldı. 28 may hər bir Azərbaycanlı üçün əlamətdar bir gündür. Bu bizim qürur günümüzdür. Çünki məhz bu dövrdə uzun müddətdən sonra sırf Azərbaycan dövlətçiliyi yeni dövrdə təsbit olundu. Faktiki bugün bizim Azərbaycan dövlətimizin təməli qoyuldu. İlk dəfə olaraq şərqdə demokratik respublika quruluşlu müsəlman cəmiyyətində, müsəlman dünyasında dövlət meydana gəldi. Qeyd edək ki, bu dövlət ilk olaraq qadınlara səs vermə hüququ verdi. Bu, dünya tarixində ilk dövlət idi və hətta inkişaf etmiş qərb dövlətlərinin əksəriyyətindən də öncə Azərbaycan qadınlarına, ümumiyyətlə qadınlara səs vermək hüquqları verildi. Bu baxımdan yəni Azərbaycan dövlətçiliyi, dövlətçilik şüuru sözsüz ki, öz dövründə hətta inkişaf etmiş qərb dövlətlərini də qabaqlayırdı. Konkret olaraq qeyd etmək istərdim ki, tarix elə gətirdi ki, bu dövlətin ömrü çox az oldu. Cəmi 2 ilə yaxın bir müddət və sonradan yenidən işğal. Lakin artıq işğalçı qüvvə də və dünya da hesablaşırdı ki, bu ərazidə müasir tipli dövlət qurmaq şuuruna çatmış bir xalq var idi. Ona görə də SSR dağılanda məhz bizə 28 maydan miras qalan həmin o dövlət quruluşu və dövlət əraziləri bizim oldu. Sözsüz ki, bu dövlət yarananda Azərbaycan Xalq Cümhuriyyəti bir çox planları qarşısında qoymuşdur, lakin bunları həyata keçirə bilmədi işğal səbəbindən. Onlardan biri də Azərbaycanın maddi və mənəvi sərvətlərinin öyrənilməsi və qorunması idi. O cümlədən və bunun içərisində biz tariximizin olan o dövlət quruluşunda marağı qeyd edə bilərik. Amma heyf olsun ki, dövlət çox az müddətdə mövcud oldu və nəticədə də qarşısına qoyduğu planları həyata keçirmək. Bugün faktiki Azərbaycan Respublikası ikinci dəfə öz müstəqilliyini əldə etdi və xüsusilə işğal altında olan torpaqlarımızın azad olması bizim inkişafımız üçün yeni bir yol, yeni bir
işıq belə açır. Və Allah qoysa bu dövləti quran vətənpərvərlərin və bu dövlət uğrunda qurulması uğrunda canını vermiş şəhidlərimizin hamısının arzusunun gerçəkləşdirilməsi üçün artıq böyük bir zəmin yaranmışdır. Hər bir xalqın tarixində şanlı bir səhifəsi var. Azərbaycan xalqı o qədər xoşbəxtdir ki, bizim şanlı tariximiz hələ lap qədimlərdən başlayıb və bu günə qədər də davam edir. Belə ki, biz hələ ən qədim insan məskəni olaraq Azıq mağarasından başlayıraq bu günə qədər tarixin ən çətin, ən keşməkeşli mərhələlərində öz adımızı yaza bilmişik. Belə günlərdən biri də Şərqin ilk müstəqil dövləti olan müstəqillik dövlətimizin yaranmasıdır. Cümhuriyyət bilirsiniz ki, xalqımızın tarixində həm müstəqil bir dövlətin yaranması, həm də özümüzü dünyaya ilk dəfə olaraq ilk müsəlman müstəqil dövlət kimi tanıtmağımızla bağlıdır. Biz bu dövrdə çox şeylər əldə etdik. Müstəqillik də əldə etdik. Qadınlar ilk dəfə bu dövrdə, məhz müstəqillik dövründə səs vermə hüququna malik oldu ki, bu da bütün Şərqə, bugün Avropaya belə nümunə ola biləcək bir hərəkətdir. Əgər Avropa öz Janna d'Arc ilə fəxr edirsə, biz Azərbaycan xalqı olaraq özümüzün qadınlara ilk dövlət səviyyəsində seçki hüququ verən bir dövlət kimi fəxr etməliyik. Biz həmin dövrdə, yəni Cümhuriyyət dövründə Azərbaycan dövləti çox işlərə imza atdı. Bizim himnimiz, dövlət bayrağımız özünü göstərdi, özünü təsdiq etdi. Bir dövlət kimi, baxmayaraq ki, biz çox az bir müddətdə fəaliyyət göstərdik, çox az bir müddətdə müstəqilliyimizi əldə edə bildik. Yenə də saf özümüzdən olan baltaların əli ilə bu müstəqilliyi itirsək də, çox şükür ki, onun davamı olaraq 90-cı illərdə yenidən ayağa qalxdıq, yenidən özümüzü göstərdik. Bugün yenə müstəqillik və ən fərəhli, ən fəxr ediləsi, qürur duyurucu bir hadisə də odur ki, biz 200 ildən sonra yenə də öz tarix torpaqlarımızı geri qaytarmaq deməli şərəfinə nail olduq. Bunun üçün mən ona həmişə iki əsrin fatihi deyirəm, möhtərəm prezidentimizə təşəkkür edirik ki, bizə bu qüruru, bu sevincli anları yaşatdı və siz də çox xoşbəxt gənclərsiniz ki, belə bir xoşbəxt dövrdə yaşayırsınız. Bütöv Azərbaycanın düzdür, indi bugün sabah biz Allahın köməkliyi ilə prezidentimizin düzgün siyasət nəticəsində Qərbi Azərbaycana da qayıdışımızı təsdiqləyəcəyik. Amma müstəqil Azərbaycanın sərhədləri daxilində, bütöv sərhədləri daxilində yaşamaq özü də bir fəxrdir, özü də bir qürur hissi verir. Müstəqil Azərbaycanın bayrağı daim yüksəklərdə qərar tutsun. Həmişə adımız, sanımız bugünkü kimi ən öndə gedən hegemon dövlətlərin siyahısında çəkilsin. Yeri gəlmişkən qeyd etmək istəyirik ki, əvvəllər bizi heç Avropanın bir ölkə, bəzi böyük ölkələrində, kiçik ölkələrində belə tanımırlar. Bugün isə Azərbaycan Respublikasının prezidenti dünyanı idarə edən dövlətlərin cərgəsində dayanır və onun fikri ilə hesablanır, onun fikri soruşulur. Bu böyük hadisədir, çox böyük hadisədir. Arzu edirəm ki, daim belə fəxr edici hadisələrlə tariximiz şanlansın, şöhrətlənsin və hər birimizin Cümhuriyyət bayramımız mübarək olsun. Beləliklə 28 may xalqımızın dövlətçilik tarixində mühüm yer tutan və müstəqillik ruhunu yaşadan əlamətlər bir gündür. Bu dəyərləri gələcək nəsillərə ötürmək isə hər birimizin məsuliyyətidir. Cümhuriyyətimizin qurucularından olan Məhəmməd Əmin Rəsulzadənin də dediyi kimi, bir kərə yüksələn bayraq bir daha yenməz.